Xızının Dizəvər kəndi yaxınlığında çətin keçilən dağlıq ərazidə yanğın baş verir. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri, aviasiya dəstəsinin 2 helikopteri və Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları yanğın söndürmə işlərinə cəlb edilib. Kürəkli hava şəraiti və yanğının mürəkkəb relyefli yüksək dağ massivində olması yanğın söndürmə işlərini çətinləşdirib. Bu dəqiqələrdə aldığımız məlumata görə ərazidə yanğının qarşısı alınsa da təhlükə tam sovuşmayıb. Yanğın söndürən maşınlar hələ də daxil ola bilmir əraziyə.